Silahlı Qüvvələr Günündə Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin Füzuli Rayon Şöbəsinin və Füzuli Rayon İcra Hakimiyyətinin birgə təşkilatçılığı ilə Horadiz şəhərində yerləşən Heydər Əliyev Mərkəzində şəhid ailələri və qazilərlə görüş təşkil edilib. 44 günlük vətən müharibəsində şəhid olan hərbi qulluqçuların ailə üzvlərinə, həmçinin müharibə iştirakçılarına, Azərbaycan Respublikası Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin müvafiq sərəncamı ilə verilən medallar təqdim edilib. Əvvəlcə tədbir iştirakçıları Azərbaycan Respublikasının ərazi bütövlüyü və suverenliyi uğrunda şəhid olmuş vətən övladlarının əziz xatirəsini bir dəqiqəli sükutla yad ediblər. Tədbirdə çıxış edənlər 44 günlük vətən müharibəsində Müzəffər Ali Başkomandanın rəhbərliyi altında Azərbaycan ordusunun şücaətindən bəhs ediblər. Bildirilib ki, qısa müddət ərzində Azərbaycan ordusu 30 ilə yaxın işğal altında olan torpaqları erməni işğalından azad edib. Azərbaycan ordusu arsenalında olan ən müasir silahlarla, yüksək hazırlıqlı ordu gücü ilə düşmənin məğlub edilməzliyi mifini məhv edərək, faktiki olaraq Ermənistan ordusunu darmadağın edib. Digər çıxış edənlər də əsası ümumilli lider Heydər Əliyev tərəfindən qoyulan Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin inkişaf tarixindən və Azərbaycan Respublikası Prezidenti Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin diqqəti və qayğısı nəticəsində Azərbaycan ordusunun nəinki Cənubi Qafqazın, dünyanın ən peşəkar orduları sırasına yüksəldiyini tədbir iştirakçılarının diqqətinə çatdırıblar. 44 günlük vətən müharibəsində Azərbaycan ordusunun peşəkarlığının dünyanın müxtəlif ölkələrinin hərbi ekspertləri tərəfindən nümunə kimi vurğulanıb. Tədbirdə vətən müharibəsində şəhid olan 74 şəhidin ailəsinə, həmçinin 28 nəfər müharibə iştirakçısı və qaziyə medallar verilib. Sonda şəhid ailələri və qazilərlə xatirə şəkli çəkdirilib. Şəmsistan Fikrətli, Aydın Yavərzadə, Dünya TV.